Bəhbəhlə üç nəfər yenə də sırağa gün bu yeni bəyanata imza qoyarkən. Oturub orada ancaq deyir ki, atəş açmaq olmaz, çünki Putin'dən icazə almamışıq. Bunu Kanal 13-ə müsahibəsində Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğlu deyib. Mirəlioğlu bildirib ki, əskərlərimizə qumbara atan Mirzoyanı saniyələr içində məhv etmək olardı. Ancaq Azərbaycan hakimiyyəti buna imkan vermədi. Azərbaycan hakimiyyəti ordumuzun qazandığı qələbələri, uğurları bu xalqın əlindən almasın deyə partiya sədri əlavə edib. Maraqlı məsələlər var. Həm 2020-ci il, dediyim kimi 10 noyabr, 9 noyabr eləyiblər, həm də 2021-ci ilin 11 yanvar bəyanatları var, o deyək ki, baş nazirlərin, mavinlərinin, komissiya və s. bunların işləməsi və s. bunlar belədir və həm də fəxrlə deyirlər ki, onlar o bəndlər ki, vardı bizim, yəni onların imzaladığı noyabrda 2020-ci ildə, 10 noyabrda. Onunla bağlı. Bilirsiniz də 11 noyabrda artıq Moskva rəsmi şəkildə Kreml Ru saytı yazdı ki, o bənd çıxarıldı oradan. Çərki kəndi də çıxartdı, Qazaxın 7 kəndi də. Azərbaycan hökumətinin izahı bilirsiniz nə oldu? Dedilər ki, Kreml Ru rəsmi sayt deyil, dövlət saytı deyil, hakimiyyətin deyil və s. Kəndə belə o Kreml Ru doğru yazırmış, o elə çıxarıldı ki, İndi İlham Əliyevin də yadından çıxıb, Paşinyanın da yadından çıxıb, Putin də bunu bilərəkdən elə bir, deyək ki, sehirli bir çubuqla bu məsələni deyir ki və hətta təşəkkür də alır, amma kəndlər yada düşmür. Və yəni bu məsələ, təbii ki, bu sualın ən dolğun cavabı Azərbaycan hakimiyyətinin, ordumuzun, Azərbaycan ordusunun əldə etdiklərini qələbə olaraq qazandıqlarını Azərbaycan ordusunun əlindən, Azərbaycan vətəndaşlarının əlindən almasın. Hakimiyyət bunu eləsin və o cümlədən də kəndlərlə bağlı da suala cavab versin. Təbii ki, bugün buna cavab verə bilməyəcək. Nə üçün? Sanki bu məsələlərlə arxada razılaşıblar ki, bu məsələ arxa plana qalır. Və ona görə də 8 kəndimiz, 7-si Qazaxda, 1-i Naxçıvanda hələ də itkin düşülmüş sayılır. Əsirlərin, girovların dəyişdirilməsi və digər məsələlər xüsusi olaraq da bu məsələlər bilirsiniz danışıq yolu ilə olur. Təhlil nə qədər olsa da, nə qədər obyektiv də olsa, nə qədər radikal da olsa, tələb də olsa, nə bilim, xahiş və minnət də olsa hökumətimizin vecinə deyil. Üzr istəyirəm ifadə üçün, bu dilimizdə olan bir sözdür, təhqiramız ifadə deyil. Amma bu şefinə də deyil də, yəni bu. Ona görə də biz nəyin ki o məsələni? O məsələni dediyim kimi Azərbaycan əsgəri 10 saniyə ərzində həll eləyə bilərdi, hər ikisini öldürərdi, maşını partladardı dayanmış maşını, o Mirzəyanı da birisi neynəyərdi, onun qumbarası Azərbaycan əsgərinə toxunmadı, onu parça-parça eləmək mümkün idi. Yaxud elə bir gizgahından atəş açmaq lazım idi, bunu da eləmək lazımdı. Amma bizim insanlarımızın qabiliyyəti, ordumuzun qabiliyyəti Azərbaycan hakimiyyətində bir dodaq qaçdı kimi deyim, az qala belə əlad olub da gizgahından nişan almaq əvəzinə 7 oğuz sərəmdəki bəli, bəli, oradakı əvəzinə deyir ki, qəqəni, sən ki, qəqəni elə bizim bu hökumətimiz qəqənidir ki, qəqəni heç nə atəş atır, nə gizgahı tanıyır nə bir şey belə də oturub oradan cavabını deyir ki, atəş açmaq olmaz nə üçün Putindən icazə almamışıq.